Salam dostlar, hər vaxtınız xeyir olsun və ümid edirəm ki, hər biriniz yaxşısınız və hər birinizə xoş həftə sonu arzulayıram. Dəyərli dostlar, bugünkü mövzumuz sizlərdən gələn suallara görə təbii ki, 1-2 dəqiqəli deyil, artıq detallı bir video hazırlamaq istədim. Deməli, sualımız belədir ki, ingilis dilini öyrənmək, yəni minimum orta səviyyədə öyrənmək, təbii ki, ingilis dilini öyrənmək deyəndə nəzərdə tutduğumuz ingilis dilində yəni danışa bilmək, orta səviyyədə danışa bilmək nə qədər vaxtımızı alar? Yəni nə qədər zaman lazımdır bunu etmək üçün? Və bu gün də hər zaman oldu ki, mən sizə özümdən deyil, yəni özümün necə deyirlər, uydurduğum və yaxud özümdən atdığım, özümün qənaəti gəldiyi rəqəmlər də deyil. Tamı-tamına akademik bir mənbədən götürdüyüm bir kiçik bir məqalə əsasında, bir səhifəli, səhifə yarımlı bir məqalə əsasında bu haqda qısa bir məlumat vermək istəyirəm. Təbii ki, bu işin sadəcə, necə deyərlər, akademik tərəfləridir. Təbii ki, bu işin başqa tərəfləri də var. Onları da video içərisində sizə detallı bir şəkildə başa salmağa çalışacağım. So, mövzumuz budur ki, how many hours does it take to learn a language? Yəni, fərq etməz, ingilis dili olsun, ispan dili olsun, çin dili olsun, fərqi yoxdur. Yəni, hər hansı bir dili öyrənmək nə qədər zamanımızı alar? Baxın, burada bəsit bir şəkildə yazıb ki, it takes approximately 200 guided learning hours for a language learner to progress from one level of the Common European Framework of Reference CEFR to the next. Burada yazılan bu söz var. Common Europe Framework of Reference. Bu üstüne daxil olarsanız PDF'de dərhal bizə saytı verir. Çünki oradan kopyalamışam bu məqaləni. Baxın, burada yəni ki bu yəni Avropa dillərini öyrənmək üçün yəni sizlərə təqdim edilən bir yəni cədvəldir, bir təlimatdır. Okay, Common European Framework. Yəni bir təlimatdır. Bu da Cambridge Üniversitesi, yəni Cambridge University, Cambridge University tərəfindən necə deyirlər, hazırlanmış bir qrafikdir, bir təlimatdır və bu bunlara görə bir səviyyədən, yəni bu CEFR-da bir səviyyədən digərinə keçmək təxminən 200 saatımızı alır. 200 saat. İndi isə gəlin birbaşa bura sizdə qrafiki göstərim. Zaten bunu Telegram qrupumuzda paylaşmışdım. Baxın, Common European Framework Guided Learning Hours. Yəni ki, təlimatlandırılmış saatlardır. Yəni, bu sadəcə bir təlimatdır. Burada sizə saatları göstərirlər. Baxın, from beginner level, yəni başlanğıc səviyyədən. Bu başdakı rəqimlərə baxmayın. Hardasa bu ikinci tərəfdəki rəqimlərə baxın. Görürsünüz, A2, yəni A2 səviyyəsindən B1-ə keçməyiniz alır 200 saatınızı. 200. Daha sonra B1'den B2'ye geçmeyiniz yine 200 oldu, 600. Yani 200, 400, 600, 800 diyoruz. Arada fark 200-200'dü. Ve bir tane C1'den C2'ye, yani iki proficiency, profesyonel bir seviyede. Hatta yani hatta bunun üstü de var aslında. Yani C1'in de üstü o demektir. Yani ki ana dilin İngiliz dili olan birisi kimi danışırsınız. Bu da gördüğünüz gibi artık təxminən 200 ama 400'e kadar uzana bilər. 400 saat. Düşünebilirsiniz, yani 400 saat. Tabii ki bu rəqəmlər sizi qorxutmasın. Bu rəqəmlər böyük görünür, ama tabii ki necə deyirlər, müntəzəm, disiplinli bir çalışma ortaya qoyanda bu kadar da böyük rəqəmlər deyil və bu işi necə deyirlər, qısaldıb uzatmaq tamamen %80 sizə bağlı. Yani gəlin oxumağa devam edelim kısa bir şəkildə. Deyir ki, məsələn, for example, a candidate who passed B2 first, previously known as Cambridge English first, at level B2 on the CEFR might need approximately 200 hours of lessons and supervised study to prepare for the C1 advanced level, which is aligned to level C1 on the CEFR. Okay, burada ise deyir ki, məsələn deyir, düşünək ki, bir namizədimiz var, hansı ki B2 imtihanını keçib, yəni artıq B2 səviyyəsindədir bu CFR-a görə, yəni ki, Cambridge Universitetinin bizə təqdim etdiyi bu Avropa dillərini öyrənmə təlimatına görə və bu adamın
C1 səviyyəsinə gəlmək və hazırlaşmaq üçün, təbii ki, orada xüsusi Cambridge Universitetinin özünün rəsmi imtihanları da var. Təbii ki, onları da yəni keçərsən rəsmi olaraq bu səviyyəyə, yəni Cambridge Universitetinin təsdiqi ilə bu səviyyəyə sahib olmuş olursan, amma təbii ki, ümumi olaraq biz bugün buna diqqət edirik. Çünki hər kəs dili akademik istifadə məqsədləri üçün, yəni öyrənmir. Bəzilərimiz sadəcə danışmaq, ünsiyyət qurmaq, filmləri izləyə bilmək, ingilis dilində necə deyirlər, internet saytlarından, onlayn vəsaitlərdən istifadə edə bilmək məqsədi ilə öyrənir. Yəni hamımızın məqsədi akademik məqsədlər deyil. Və burada da qeyd etdik ki, B2-dən C1-ə gəlməyi təxminən 200 saatını alır bir adamın. Amma gəlin baxa görə aşağıda nə deyir? Baxın. However, yəni ekranı biraz da böyüdüm. Yəni however, there are a number of factors that can affect how long it will take to increase your level of English, including. Yəni deyir ki, amma bununla belə sizin deyir, ingilis dili səviyyənizi artırmağınız, yəni buna sərf edəcəyiniz zamana how long it will take to increase your level, yəni ingilis dilinizi o səviyyənizi artıracağınız zamana təsir edən bir neçə faktorlar var, amillər var. Including yəni daxildir hansılar? Birincisi your language learning background. Yəni ki sizin hal-hazırda ingilis dili öyrənmək olan o backgroundunuz. Yəni ki necə öyrənmisiniz dili? Bu background böyük rol oynayır, misal üçün, hansı metodlarla öyrənmişsiniz və yaxud da hal-hazırda başlayanda hansı səviyyədəsiniz, bunlar böyük rol oynayır və yaxud da necə öyrənirsiniz, bu sizin background, yəni ingilis dilini necə öyrənmişsiniz, necə bir yolu qət eləmişsiniz ingilis dilini öyrənirken, bu əsas amillərdən biridir. The second, the intensity of your study. Baxın, bu önəmli məqamdır. The intensity of your study, yəni sizin çalışma intensivliyiniz. Yəni, çalışma yoğunluğunuz, Türklər demiş. Bu intensivliyi önəmlidir. Gündə bir saat işlədiniz, yəni hər gün bir saat intensivlə işlədiniz, yoxsa bir gün 3 saat sonra, 2 gün ara sonra, 1 saat sonra, 5 gün ara sonra təzədən 5 saat. Bu intensivliyi önəmlidir. Yəni, hansı intensivliyi ilə siz dil öyrənirsiniz bu intensivliyi və digər önəmli bir faktor your age. Bəli, sizin yaşınız. Sizin yaşınız bu prosesdə önəmli bir rola malikdir. Çünki məşhur dilçi alim Stephen Krashen də dediyi kimi, bildiyiniz kimi, yəni, körpələr dil öyrənmədən mükəmməl. Yəni, düzdür, 4-5 il vaxt alır. Yəni, 3-4-5 il, yəni, səlis, tamamilə səlis düzgün danışmaları, yəni, ana dili də, yəni, normal, düzgün danışıq səviyyəsində 4.5 ilə gəlib çatırlar. Amma təbii ki, onlar mükəmməl bir şəkildə öyrənirlər. Niyə? Çünki yaşın önəmli olduğunu buradan görür. Niyə? Çünki onların heç bir qayğısı yoxdur. Ay, ingilis dilini öyrənim, iş tapacam. İngilis dilini öyrənim, filan işə girəcəm. İngilis dilini öyrənim, xaricdə təhsilimi davam etdirəcəm. Belə qayğıları yoxdur. Rahat, təbii bir proses şuur altında gedərək. Hətta ilk 1-2 ilə heç danışmırlar da. Danışıq praktikası yoxdur. Bəs onlar dili necə öyrənirlər? Danışıq praktikası olmadan. Məsələ burasındadır. Onlar dili dinləyərək, başa düşərək öyrənirlər. Yəni, instinktiv olaraq öyrənirlər. Təbii yolla, valideynlərindən öyrənirlər. Ünsiyyətdə olduğu hər bir şeydən, ətrafındakı bu dünyanı kəşf edərək öyrənirlər. Toxunaraq öyrənirlər. Hiss edərək öyrənirlər. Okay? Uşaq körpə bir aşıya toxunur, ondan sonra deyir ki, əl vurma, olmaz, əl vurma. Buradan avtomatik, yəni, o uşaq bunu başa düşür. Təbii ki, birə-bir başa düşməsə də zamanla eyni cümləni o qədər işidir ki, bu onun şuur altına işləyir və avtomatik olaraq beyin bu cümləni uşaq böyüdüyücə, o uşaq artıq özü bu cümlələ rahat bir şəkildə fikirləşmədən istifadə edə biləcək vəziyyətə gəlir. Yəni, bu Allahın bizlərə bəxş etdiyi, yəni mükəmməl bir xüsusiyyətdir ki, biz dili uşaqlıqda belə öyrənirik. Amma ondan sonraki mərhələlərdə təbii ki, bizim başqa-başqa problemlərimiz ortaya çıxır. Yaş artdıqca məktəbimiz var, məktəblərdə imtihanlar var, fərqli-fərqli qayğılar var sonra, daha da yetişkin hala gələndən sonra artıq evlənmək var, sonra iş tapmaq problemləri var, ailə qayğıları, belə-belə problemlər artdıqca dil öyrənməyə birinci məsələ vaxt tapmaq olmur. İkinci məsələ də ki, artıq fərqli-fərqli psixoloji, maddi, mənəvi faktorlar sizi bu prosesdən uzaqlaşdırır və tam olaraq bu prosesə fokuslanmağa mane olur. Ona görə də, yəni, dil öyrənmədə uğurlu olmaq yaş sayı haradasa, yəni,
10-12 yaşa kadar mesela eğer bir sıralama yapsa tam dəqiq deyə bilməyəcəm bunu ama bir sıralama yapsa məntiqi olarak belə bir nəticəyə gələ bilərik ki misal üçün tabii ki 5 yaşa kadar en mükemmel 5-12 biraz normal çünkü hele de çok ciddi yani məqsədlər yoktu sadece məktəb falan 12 misal üçün 18 nispeten ondan yaxşı 18-20 ondan yani aşağı 18-25 biraz da ondan aşağı 25'ten sonra ümumiyyətlə aşağı düşür bu səviyyə. Yəni 25'ten sonra artık insan əsl həyata necə deyirlər, qarışır, əsl həyata atılır və artık burada başqa-başqa problemlər bu prosesi zəiflədir. Bu məqam önəmlidir, sizin yaşınız. Okay? Və sonuncu bir məqamı da burada qeyd edir ki, the amount of study, exposure outside of lesson time. Bu ən önəmli faktorlardan biridir. Yəni, mənim hər zaman vurguladığım, məsələn, mən YouTube'da sizə dərslər keçirəm, deyirəm ki, dostlar, bəli, biz burada dərslər keçirik, amma bunlar yetərli deyil. Yəni, outside of lesson. Bu dərslərin xaricində mütləq məşğul olmalısın. Sadəcə məktəbə getməklə, fizika alimi olmaq olar, yəni məktəbdəki dərsləri öyrənməklə, xeyir. Sadəcə məktəbdəki dərslərlə, əgər bu mümkün olsaydı, hər kəs alim olardı. Hər kəs üçün peşəkar, xeyir. Bundan başqa, bəlkə universitetdəki dərslər, yani ben özüm üniversiteyi çok ayla kıymetlerle bitirmiş ama ben de fikirleşirim ki keşke onun yerine başka misal için seminarlara, təlimlere çok katılardım. Daha çok özüme bir şeyler katardım. Çünkü sadece kıymete yönelik edilen çalışmalar, ezberlemeler bunlar size fayda vermeyecekti. Mütləq ve mütləq bundan əlavə ders haricinde mütləq işlemelisiniz. Okay? Mütləq və mütləq. Zaten uğurlu olan insanlara bakırıq ki, onların çox seç məktəb, yəni məktəbi yarımçıq qoyub, 8-ci, 9-cu, orta məktəbi yer yarımçıq qoyub, bəziləri üçün üniversitə toxmayıb, amma uğurludurlar. Niyə? Çünki öz üzərlərində çox çalışıblar, çox öyrəndilər. Yəni sizin ingilis dili, normal ingilis dili dərsləriniz, kursa gedirsinizsə kurs, yəni bunun xaricində məktəbdəki dərslər və yaxud kurslar, bunun xaricində məşğul olmaq saatlarınız önəmlidir və eyni zamanda exposure, yəni ki, dilə məruz qalma miqdarınız önəmlidir. Hər gün ingiliscə dinləyirsiniz, yoxsa bir gündən bir, yoxsa ümumiyyətlə dinləmirsiniz, sadəcə oxuyursunuz, yazırsınız. Bunlar çox önəmlidir. Nə qədər ingiliscə eşidirsiniz? Baxın, bu çox önəmli bir məqamdır. Bunları da qeyd eləyəndən sonra, əziz dostlar, burada baxa görə nə dedim? Deməli, nə oldu? Sizin dil öyrənmə background'unuz, indiyə qədər dili necə öyrənmişsiniz, hansı səviyyədəsiniz, hansı metodikaları izləmişsiniz, yəni ki, sonra da intensity, dil öyrənmə intensivliyiniz, hansı tezliklə, hansı sıxlıqla dil öyrənirsiniz, sizin yaşınız və eyni zamanda ingilis dili dərslərindən əlavə nə qədər ingilis dilinə vaxt ayırırsınız, okay? Nə qədər işləyirsiniz? Ne kadar dinliyorsunuz, ne kadar bu dile maruz kalırsınız, ne kadar izliyorsunuz, ne kadar pratik ediyorsunuz ve bütün bunlar önemlidir. Bütün bunlar o saati, yani formal olarak bize gösterilen o saata təsir eden önemli amillerdir. Bunlar ya, bunları yattan çıkarmayın, aziz dostlar. Bunlar çok önemli məqamlardır. Ve deyir ki, the table below, yani aşağıdaki bu cədvəl, suggests how many guided learning hours you might need to reach each level of CEFR. Və dedik ki, aşağıdakı cədvəl bunu göstərir ki, nə qədər sizə deməli, how many guided learning, nə qədər sizə təlimatlandırılmış, yəni guided təlimatlandırılmış, bələdçilik olunan falan bu mənanı verir. Yəni ki, nə qədər sizə saat lazımdır bu səviyyələri aşmaq üçün. Okay? Və deyir ki, these figures, yəni bu rəqəmlər, figure sözü rəqəm deməkdir. Yəni figur olmaqla bərabər rəqəm mənasında verir. Akademik çalışmalarda buna rəqəmlər deyirlər. Baxın, these figures are intended as a guideline. Özləri də bunu deyir ki, bu sadəcə bir təlimatdır. You may require more or less time and support depending on your own needs. Yəni öz ehtiyaclarınıza bağlı olaraq ola bilsin ki, sizin daha çox və yaxud da daha az zamana və eyni zamanda dəstəyə ehtiyacınız ola bilər, okay? Tələb ola bilər. Yəni budur, əziz dostlar, əsas məsələ budur ki, siz hansı səviyyədəsiniz və yaxud da necə işləyirsiniz? Yəni, bu sadəcə bir təlimatdır. Gəlin baxaq indi. Eyni zamanda buna baxdıqdan sonra mən sizin suallarınıza da cavab verəcəm. Gəlin öz şəklimi biraz balacalaşdırım ki, tam olaraq bunu görə bilək burada. Eyni zamanda bunu da nisbətən kiçildə bilərəm. Deyirəm ki, hər kəs bunu görür. Baxın, nə var burada, əziz dostlar? Biraz bunu bağlıcalaşdıraq biraz da. Okey, baxın, burada nə var?
Birinci A2 seviye. Tabii ki biz mesela YouTube'da A0'dan başlayalım. Burada A2 seviye. Yani biri başı A2'ye kadar gelen yolumuz 200 saat geçer. Şimdi fikirleşey aziz dostlar. 200 saat ne az ne çok 200 saat. Yani bir seviye için, yani bir seviye değil de B1'e kadar gelme için yani ki hatta bunun A1'i de var, hiç onu buraya yazmayayım. Yani ümumi 200 saat lazımdır bize. 200 saat ne demektir? Yani 200 saat ödeme o demektir ki eğer siz günde 1 saat işləsəz, tabii ki aralıksız, fasiləsiz. Yani aralıksız, fasiləsiz dediğimde şeyi nəzərdə tutmuram. O bir saati oturup bir saate bir defeye işlemeye nezaret tutun. Hayır, onu bölebilirsiniz. 20 dakika günün başında, ortasında, sonunda. Onu bir saat yarım da eleyebilirsiniz. Bu tamamıyla size bağlıdır. Mütemadi olarak işleyirsiniz yoksa yok. Disiplinli olarak her gün işleyirsiniz yoksa yok. Eğer bunu ederseniz ama tabii ki bu saatler sizin mesela kursa gelirsinizse kurstan ilave de bunları elemeniz. Çünkü hiçbir kurs size yani bu 2 saati mesela 3 ay içinde teklif edebilmez. Çünkü zaten 3 ayda 200 gün yok yani. Aziz dostlar, 90 gün var ve her gün kursa gittiğinizi düşünün. Her gün 1 saat. Bak, kursa gitmiyorum ya, özünüz her gün 1 saat işleseniz bile 3 ayda 90 saat edir. Bakın düşünün. 3 ayda 90 saat. Ama bize ne kadar lazım? 200 saat. Ona göre de 3 aya İngiliz dili, 5 aya İngiliz dili, 6 aya İngiliz dili. Bunlar hamısı uydurmadı aziz dostlar. Yine deyirəm, netice alma olar. Ama bu neticeni almak sizin hansı level'da olmanız, bu vaxta kadar necə öyrənməyiniz, bu kimi səbəblər var. Okay, ve adice bu 200 saat düşünürsem, bir düşünün, yani 7 ay minimum, minimum, hatta 7 aydan da çok zaman lazım. Ama tabii ki A2 seviye. A2 seviye ne demek? A0'ı var, A1'i var, A2'si var. Yani bunun üçüne kadar gelip geçmek için yani 6-7 ay bize vakt lazımdır. Ama bu vakt ərzində siz necə işləməlisiniz? Stabil olarak çalışmalısınız. Stabil. Hatta burada A0'ı qeyd etmeyeyim. Yani bunu mən nəzərdə çatdırmalıyım. A0'ı qeyd etmeyeyim. A0 yani hiçbir şey bilmirsiniz. A0'dan başlamışsınız. A0, sonra A1, sonra A2. Yani onları da işin içine katsak bu gedir 1 ile eləyir artık. A2 de zaten normal elementary seviye yani ortadan aşağı, ortadan bir seviye aşağı İngiliz dili. Ve bütün bunlar için yani kobud bir şekilde 200'ü 200 ile burada razılaşacak. Yani 200 saat siz 200 saat çalışmayla A2 seviyesinde İngiliz dilinde öğrenme danışabilirsiniz. Ama sualımız belə idi ki bize B1 seviyesi lazım. Yani ki orta seviyeye gelmek için ne kadar vaxt lazımdı? Ve tabii ki burada ne kadar yazıp aziz dostlar 400 saat yazıp aziz dostlar 400 saat. İndi isə fikirləşin ki 350-400 yazıp bizim de yani ortalama olarak yani bu aranı götürək. Öncəliklə aziz dostlar 350 götürsək belə fikirləşin. Bir ayda gəlin hətta yavaş yavaş bunu yazın. Kısa bir şəkildə olsa belə. Ümid edirəm ki bu maraqlı olar. Baxın aziz dostlar. Bir ay, üzdüm, bir ayda bizim 30 günümüz var. Bir ayda, hatta İngilizce yazaq. So, bir day, sorry, özür istedim, one month, yani bir ayda bizim 30 günümüz var. 30 days, 30 gün. Ve her günde, yani bir günde biz işleyirik 1 saat, yani one hour. Bir günde de 1 saat işleri. Çok değil. 1 saat işleri. Onda netice itibariyle bir ayda 30 saat işlemiş olacak. 30 hours. 30 saat işlemiş olacak. Ama tabii ki bu megamı yattan çıkarmıyor. Hakikaten de biz 30 saat işleyirik mi? Her gün 1 saat müntezem olarak işleyirik mi? Yoksa burada bazen o aralığı pozuruq. Bazen bir gün 2 saat, bir gün işlemiyor. O bir gün tezden 2 saat yani. Yani ne olur olsun bu müntəzəmliyi qurmaq önəmlidir dostlar. Her gün İngiliz dilinden məruz qalmalısınız. Əgər etməyəcəksinizsə bu grafik o zaman yani sizin o istədiyiniz nəticəni verməyəcək. Ola bilsin ki siz bu 600 saati yaxud da bu 400 saati dolduracaqsınız. Həmin ay fərq. Ama bunu müntəzəm eləmədiyiniz üçün o nəticələr yenə də olmayacaq. Və burada da yani 30 saat. Yani 30 saat da o deməkdir ki, əziz dostlar.
30 hours. So 30 hours. 30 saatte o demedi ki siz bunu vursanız 10 ayla 10 ayla. Netice olacak bizde 300 saat. 30 hours. Hatta plus yani buna alav olarak bir 50 de var. Bu 50 de artık bir ay yarımdan da çoktu. Yani bir tane 50 saatimiz de var. Bunu da ümumi neticeye aya gelip çıkanda bu değildir. Haradasa bizde 11 tam yani nokta bir yani 50 saat yani ümumi hesablayak yani 300 olur 10 ay. 10 da üzerine 1.30 da gelirik. Artık olur 11 ay. Haradasa 11 tam 10'da 8 ay gelir çıkır bizim için netice. Yani 11 ay 8 ay kimi bir netice çıkır. Yani təxmini olarak hesabladın burada. İndi aziz dostlar, özünüz fikirləşin. Yani bu ingilis dilində sizin orta səviyyəyə gəlib çatmağınız üçün, orta səviyyəyə gəlib çatmağınız üçün sizə lazım olan işləmə saatlarıdır. Amma təbii ki, bu saatlar bununla kifayətlənmir. Bunu yaddan çıxarmırıq. Bu saatlar bununla heç cürə kifayətlənmir. Tam olaraq burada özümü göstərəcəm indi. Yəni tam olaraq bununla kifayətlənmir. Niyə? Çünki sizin bunu necə edəcəyiniz, hansı sıralamayla, hansı müntəzəmliklə, bunlar çox önəmlidir. Okay? Yəni, misal üçün, gəlin Telegram qrupumuzu çox bəsit nümunə götürək. Yəni, Telegram qrupumuzu nümunə götürəndə deyə bilərik ki, misal üçün, biz study planımız var və bizim storybooklarımız var. Bu storybooklarla işləyirik. Hər gün bir saat işləyirik və bu nəticə verəcəkmi? Təbii ki, bu nəticə verəcək. Yəni, hər gün bir saat bu storybooklarla işləsəz, nəticə verəcək. Yəni, artıq 200 saat işləyəndən sonra, siz təbii ki, biz başlanğıcdan başlamışıq. Biz hələ bundan danışmıyoruz. 200 saat işləyəndən sonra artıq siz A1-A2 səviyyəsində normal danışığa sahib ola biləcəksiniz. Amma təbii ki, hər gün sizə dediklərimi etmək şərti ilə. Yox, əgər etməyəcəksinizsə, o nəticəni almayacaqsınız. Yəni ki, mütləq və mütləq bu işdə müntəzəmlik önəmlidir. Bunu yaddan çıxırmayın. Yəni ki, ingilis dilini öyrənməkdə, ümumiyyətlə tək ingilis dil deyil, yəni hər bir şey öyrənməkdə disiplin, yəni disiplin özü hər şeydən, nizam-intizam hər şeydən önəmlidir. Yəni, bir gün 5 saat çalışım, sonra 5 gün işləməyim, sonra təzədən 1 saat belə olmaz. Müntəzəmliyi qorumaq labüddür, vacibdir. Ona görə də, amma təbii ki, yenə də qeyd etdiyim ki, bu prosesi qısaltmaq, uzatmaq, yəni tamamilə sizə bağlıdır. Fikirləşin, 1 saati qaldırdınız 1.5 saata. Yəni, hər gün 1 çapteri dinləyirdinizsə, bunu elədiniz 2, bunu elədiniz 3. Yəni, 3 çapterli dinləmə, misal üçün, ümumi elədi 10 dəqiqə. Bu 10 dəqiqəni gündə işlədiniz, 1 saat yarım, 15 dəfə yəni, dinlədiniz, 13 dəfə dinlədiniz. Və belə-belə, yəni, həm çapter sayını, oxuduğunuz materialı biraz böyüdürsünüz, işlədiyiniz materialı böyüdürsünüz və eyni zamanda işlədiyiniz zamanı artırır. Siz edirsiniz 1 saat yarım, 2 saat. Və nəticədə siz bu saat, bu zamanı qısaltmış olursunuz. Və eyni zamanda, əgər siz təbii ki, günə bir çapter deyil, günə üç çapter işləyirsinizsə, nəticə itibari ilə siz o, yəni, mən sizə misal təzə başlanıya bir çapter önərirəm, bir çapter yəni, tövsiyə edirəm. Amma təbii ki, başa düşənlər, rahat gələnlər, təbii ki, tamı-tamına başa düşmək şərti ilə onu 2-3 eləyə bilər. Yəni, problem yoxdur. Amma tamamən başdan başlayanlarda bu olmayacaq. Yəni, zaten o problemləri çox olacaq. Adəcə bir çapteri bilə başa düşməkdə çətinlik çəkəcək. Ona görə də həlləlik bir çapterinə kifayətdir. Amma təbii ki, sizin üçün siz yenisinizsə, yəni müəyyən qədər ingilis dilindən məşğul olmuşsunuz, amma hələ də danışığınız inkişaf etməyibsə, ən bəsit cümləri belə qura bilmirsinizsə, bizimlə birlikdə bu quick starter səviyyəsi ilə başlayırsınız. Amma misal üçün 2-3 çapterlə işləyirsiniz və nəticədə siz həmin o, yəni 200 saat ərzində, yəni digərlərinin 200 saat ərzində çalışan insanlardan yəni artıq daha çox kitab bitirə bilərsiniz, daha çox çapter bitirə bilərsiniz, daha çox söz eşidə bilərsiniz, daha çox cümlə eşidə bilərsiniz və bu da birbaşa sizin inkişafınıza təsir edən amillərdən biridir dostlar. Bunu yaddan çıxarmayın. Və təbii ki, bunun yanında
Eğer siz gündelik olarak misal üçün her gün shadowing çalışması eləsəz. Yəni ki, həmin o hekayə kitablarını əlavə bir dənə başqa bir podcast götürün, başqa bir material, o podcastın 5 dəqiqəsini hər gün bir həftə boyunca shadowing edin. Yəni ümumiyyətlə shadowing hər şeydə təkrarçılıq önəmlidir. Yəni mən bu gün bunu işlədim, çox qurtardım deyil əziz dostlar. Təkrarçılıq əhəmiyyətlidir. Bu haqda da video çəkəcəm. Yəni repetition önəmlidir ingilis dilində və ümumiyyətlə hər şeydə. Misal üçün bu hekayə kitablarından əlavə bir 5 dəqiqəlik bir mətn götürürüz. Təbii ki, dinləməsi mütləq olmalıdır. Mətn, yəni ana dili ingilis dili olan birisi tərəfindən səsləndirilsə daha yaxşı olar. O qədər də sürətli, yavaş olması önəmli deyil, amma orta səviyyədə olmalı çox normaldır. Və onu shadowing işləyin hər gün. Yəni o desin siz təkrar edin. Hər gün o 5 dəqiqəlik şeyi də, yəni 2-3 dəfə eləyə bilərsiniz. Bəzən bir dəfə, bəzən iki dəfə. Təbii ki, bu sizin zamanınıza bağlıdır. Yəni təkrarlayın və bunu bir o 5 dəqiqəlik mətnlə bir həftə işləyin. Bir həftə onu təkrar, yəni shadowing eləyin. Sonra o bir həftə keçin o birisinə. Yəni belə-belə, amma hekayə kitablarını dayandırmırsınız. Onları da davam edirsiniz. Amma bununla paralel bunu da artırırsınız. Və bununla bu proses daha da nə olur? Bu proses daha da tezləşir. Yəni siz bu prosesi tezləşdirə, çox çalışa, bunu 7-8 aya, hətta bəlkə daha intensiv, daha düzgün çalışsanız, 6 aya bu nəticəyə nail ola bilərsiniz. Amma yenə də vurguladığım kimi, tamamilə bu prosesin, yəni uzunluğu sizin özünüzə bağlıdır. Yəni bu rəqəmlər sadəcə və sadəcə bir rəqəmdir, bir cədvəldə yazılmış rəqəm. Təbii ki, biz insanıq. Yəni biz robot deyilik, bu rəqəmlərin hamısını. Yəni təbii ki, bir gün ola bilər ki, işləməyə bilməyək. Yəni Allah eləməsin, başımıza bir bədbəxt hadisə gələ bilər, bir problemimiz yarana bilər və biz işləyə bilmərik. Amma o demək deyil ki, bundan sonraki gündə işləməyəcək, ondan sonraki gündə xeyir. Yəni bir vaxt tapıb mütləq və mütləq istənilən situasiyada buna vaxt ayırmaq lazımdır. Mütləq və mütləq və yaxud da ki, lap 3 gün ara verdi, sonra yenidən köhnə tezliyinizə dönüb çalışmağa başlamalısınız, əziz dostlar. Yəni dil əgər düzgün bir şəkildə öyrənilərsə, yəni beynə düzgün bir şəkildə yatırılarsa, yəni bizim şuur altımıza, o asan-asan sizin ağlınızdan çıxmaz, əziz dostlar. Bir praktika etməsəniz çıxar. Amma düzgün bir şəkildə işləmişsinizsə, yəni 3 günə, 5 günə o sizin ağlınızdan çıxan deyil, əziz dostlar. Yəni çıxmayacaq. Ona görə narahat olmayın. Yenidən həmin prosesə qayıdın və işləməyə davam eləyin. Və son olaraq qeyd eləyirəm, yenə də ümumi mənzərə bir şəkildə, yəni ümumi o gözdən keçirək bütün prosesi. Deməli, bir səviyyədən digər səviyyəyə keçməmiz 200 saat vaxtımızı alır. Və sizlərdən gələn sual verir ki, orta səviyyədə danışmaq üçün nə qədər lazımdır? Orta səviyyədə də qeyd olunmuşdu ki, 350-400 saat. Bu da təxminən hesabladıq ki, yəni 11 ay yarım, yəni 11 tam 18 ay falan belə gəlir çıxır. Və amma eyni zamanda qeyd elədik ki, bu prosesdə önəmli olan şey bizim özümüz, yəni bizim disiplin önəmlidir. Nə qədər, hansı müntəzəmlikdə çalışacağıq, nə qədər vaxt ayıracağıq, yəni nə edəcəyik, bunlar hamısı bizim özümüzə bağlı. Bunu unutmayın. Və eyni zamanda bir də bu işin psixologiyası var. Son, yəni 1-2 dəqiqədə də bu psixologiyadan sizə danışmaq istəyirəm. Çünki, yəni sizin ingilis dili öyrənən zaman hansı əhval-ruhiyyədə olmağınız, ingilis dilini necə çalışmağınız, bu da çox önəmlidir. Telegram qrupumuzu izləyirsinizsə, orada mən qeyd eləmişəm. Misal üçün, İngilis dilini öyrənən zaman hərəkət edin. Yəni çıxın havaya, yəni qulağınıza atın qulaqcıqlarınızı, dinleyin, hərəkət edin. Hər hansı bir bilmədiyiniz sözü eşidəndə ona bir cür reaksiya verin, amma fokusunuz dinləmədə olsun. Yaxşı fokuslanın. Yəni həmin o bayıra çıxdığınızda bədəniniz hərəkət edir. Bədəniniz hərəkət etdiyiniz zaman, yəni sizin emosiyalarınız da pik səviyyəyə çatır. Yəni siz özünüzü yaxşı hissedirsiniz, təmiz hava, təmiz mühit, bədən gəzir, fiziki hərəkət və dediyim kimi kinestetik öyrənənlər var ki, həmin o kinestetik öyrənənlər bizim hamımız aşağı-yuxarı kinestetik öyrənənləri və fiziki hərəkətlə edilən öyrənmə daha faydalı, daha qalıcı və daha tez olur. Bu da önəmli faktorlardan biridir. Yəni fiziki hərəkət psixologiyamıza təsir edir. Yəni ki, keyfiniz yoxdursa gəzin, yəni keyfinizi necə deyərlər, qaldırın, gülün, gülümsəyin, yəni çalışın, yəni
özünüzün yəni yaxşı vəziyyəti. Əgər pissizsə yaxşı vəziyyəti gətirin. Yəni insan həqiqətən də bunu eləməyə qadirdir. Eyni zamanda biz Telegram qrupumuzda mən sizə də fəsil-fəsil kitablar paylaşıram hər həftə. Tərcüməsini paylaşıram kitabın. O kitabda qeyd olunur. Bunlar hamısı qeyd olunur. Mütləq və mütləq o kitaba göz atın. Bunlar haqqında detallı orada oxuya biləcəksiniz. İnşallah mən paylaşdıqca. Yəni sizin psixologiyanızı, vəziyyətinizi, əhval-ruhiyyənizi qaldırmaq eyni zamanda sizin öz əlinizdədir. Buna sadəcə, necə deyərlər, şüurlu olaraq bu prosesi yanaşmaq lazım. Yəni, əgər əhval-ruhiyyənizi qaldırmaq istəyirsinizsə, sizə misal üçün həyatınızda baş vermiş gülməli hadisələri, qazandığınız uğurları yadınıza salın. Yəni, bəzi hərəkətlər eləyin. Bu, biraz sizə necə qəribə gələ bilər, qəribə səslənir, amma bəzi hərəkətlər eləyin. Atlanın, düşün, yəni emosiyalarınızı çıxardın, yəni emosiyalarınızı üzə vurun, pozitiv olun və həmin bu öyrənmə prosesini buna bağlayın. Yəni həqiqətən bu önəmlidir. Yəni kim nə qədər inkar etsə də hal-hazırda elmi faktlar, elmi araşdırmalar bunu göstərir. Kim daha xoşbəxtdirsə, kimin psixologiyası daha yaxşıdırsa, onlar daha tez və daha yaxşı öyrənir. Bu ingilislər demiş undeniable fact. Okay? This is an undeniable fact. Yəni bu inkar edilməz bir faktor. Yəni bunu yadda saxlayın əziz dostlar. O zaman bugünlük bu qədər. Yenə də suallarınız varsa mütləq həm bu videonun altına Telegram kanalımıza qeyd edin və yaxud da mənə yazın həm Instagramdan, həm buradan. Yenə də həmin videolar haqqında Azərbaycan dilində və lazım olarsa hətta ingilis dilində də alt yazılı videolar çəkəcəm. Okay? O zaman özünüzə yaxşı baxın. See you and have a good day. Bye bye my dear friends.